Bir neçe gündür müşahede edirəm, susuram. Üstümə gəlirsiz. Məndən nə istəyirsiniz? Sizə nə etmişəm? Koronavirusu Azərbaycana gətirmişəm. İşsizliyi mən yaratmışam. Nə pisliyimi gördünüz? Bir qaz axşam maza istinadən xəbər verir ki, bu sözləri müğənni Nadir Qafarzadə sosial şəbəkədə deyib. Sənətçi onunla bağlı paylaşılan Nadir deyirdi, mənim soyducum doludur. Professorun yox, sözlərinə aydınlıq gətirib. İfaçı bildirib ki, heç vaxt elə söz işlətməyib. Hər zaman ehtiyacı olanların yanında olmuşam. Bir əlim paylayıb, deməli düz eləməmişəm. Kimsə yazıb, Nadir deyir, professor azdı, mən yox. Niyə soruşmursunuz ki, Nadir bunu harada deyib? Sosial şəbəkələr cahildir. Savadsızlıq bu ölkədə çoxdur. Mövzu bitdi. Keçdiniz Nadirə. Bir neçə gün əvvəl şəhid üçün ağlayıb bayraq qaldırırdınız. İndi nə oldu? Oturun yerinizdə, dərdinizi çəkin. Bir şey olanda keçirsiniz kompüter arxasına, başlayırsınız Nadiri pisləməyə. Bu pandemiya ərəfəsində mən və həmkarlarım kimlərə əl tutmadı. Yaxşılıq etmək lazım deyilmiş. İnsan çiğ süd əmir. Yaxşı edir bəzi məmurlar sizin haqqınızı, pulunuzu yeyir.